Radyo Müşahide ve Tehlikesizliği Sistemleri üzere dünyanın aparıcı istehsalçısı olan Hikvision şirketinin Azerbaycan'da resmi distribütör olan Afsec MMC gurur hissiyle ülkede yeni sergi salonunun istifadeye verilmesini elan edir. Bu tedbir brendin regiondaki müşteriler ve tarafdaşları için yeni imkanlar açır. Hayırlı olsun. Biz bugün global video müşahidə və təhlükəsizlik sistemlərinin lideri olan Hikvision'la birlikdə Hikvision.az sərgi salonu və mağazasını açmışıq. Hamımız üçün uğurlu olsun. Bizim əsasən bu showroomda bütün təhlükəsizlik və video müşahidə sistemləri üzrə həllər təqdim olunub. Bu həllər əsasən alarm sistemleri, signalizasiya sistemleri, turniket giriş-çıxış sistemleri, video müşahidə sistemleri. Biz ümumiyyətcə istənilən sahə üçün həllər təqdim edə bilərik. Məktəblər üçün, trafik üçün, avtobuslar üçün, binalar üçün, ofislər üçün, çox mənzilli yaşayış binaları üçün domofoniya sistemini. Biz həm də partnyorlarımızı bizə qoşulmağa dəvət edirik. Hikvision Global şəbəkəsi Çindəki baş ofisi, Avropa, Asiya və Amerikada 46 satış ofisindən təmsil olunur. Hikvision məhsulları 150-dən çox ölkədə uğurla istifadə olunur. Böyük məmnunluq hissi ilə bildirmək istəyirəm ki, bizim artıq Bakıda da showroomumuz var. Yeni fəaliyyətə başlayan mağazamızda siz həm təhlükəsizlik kameralarını, həm də təhlükəsizliyin təminatında istifadə edilə biləcək bir çox avadanlıqları tapa bilərsiniz. Biz müştərilərimizə yüksək keyfiyyət və komplektləşdirilmiş məhsullar təqdim edirik. Bizim məhsullarla yaxından tanış olub məlumat əldə etmək istəyənlər Hikvision'a təşrif buyuraraq satıcılarımızdan detalları öyrənə bilərlər. Yaxın gələcəkdə daha çox müştəriyə sahib ola biləcəyimizə ümid varıq. Məhsullarımızın keyfiyyət və uzun ömürlülüyünə zəmanət veririk. Qeyd edək ki, Hikvision ən müasir video müşahidə və təhlükəsizlik həlləri təqdim etmək missiyasını davam etdirir və Azərbaycanda sərgi salonunun açılması bu istiqamətdə ən mühüm addımdır.